Bu göstəricidir. Moldova'ya da gedirlər. Moldova 8 min Azərbaycanlı var idi. Mən gələn o günlərin məlumat aldım ki 11-12 min Azərbaycanlı var. Mən Moldova da bizdən yaxşı yaşayır. Biz hansı günümüzə baxıb sinəmizə döyürük ki biz hamdan yaxşı yaşayırıq. Gürcüstanda qaz yoxdur, neft yoxdur. Bunların vəzi bizdən yaxşıdır. Dərman birisi hara çıxıb dərmanların qiyməti. Bir yana qalsın dərmanların qiyməti. Keyfiyyətsizdir. Bütün ərzaq başlığa zəhərdir. Genosiddir bizə. Genosid olmuşuq. Genosid. Artım yoxdur. Birisi artım yoxdur. Üzr istəyirəm ifadəmə görə. Doğuş yoxdur. Evlənən yoxdur. Maddiyyat həm insan, elə sıxıb insanları ki. Biz onsuz da azıq. Get-gedə azalırıq get-gedə.